Salam dəyərli izləyicilər, bugünkü videomda sizləri xoş gördük. Bugünkü videomda sizlərə acı biberlə şirin biberin turşusunu hazırlayacağım. Keçək videomuza. Biberləri təmiz yuyub aş üstündə suyunu süzmüşəm. Öncədən bankalarımızı təmiz yuyub qaynarlamışam. Qapaqlarımızı da qaynar suyun içərisində saxlayıram. Bankanın içərisinə 3 diş sarımsağı doğrayıram. Sarımsak hoşlamayanlar sarımsağı azalda bilər. Acı biberin iki tərəfindən deştəkləyib bankanın içərisinə doldururam. Bankanın içərisinə 2 ədəd dəfnə yarpağı atırıq. Gördüyünüz kimi bankanın içərisinə sıx-sıx doldurdum. Üzərinə 2 diş qənd, 1 çay qaşığı duz tökürəm. Bankanın içərisinə 1 armud stakan 4%-lik üzüm sirkəsi tökürəm. Banka dolana qədər qaynar su töküb, qapağımı bərk sıxıb, biraz çalxalayıb, üzü aşağı çevirirəm. Bankanın içərisinə bir ovuc noxud atıram, 2-3 diş sarımsaq doğrayıram. Altı 7 ədəd qara istiot atıram. Bankanın içərisini şirin biberlə doldururam. İki ədəd dəfnə yarpağı atıram. Üzərindən 3-4 tel cəfərə əlavə edirəm. Bir xörək qaşığı yarım xörək düzü əlavə edirəm. Bir armud stakan üzüm sirkəsi əlavə edirəm. Bankanı qaynar suyla doldurub, qapağını bərk sıxıb, üz aşağı çevirirəm. Dəyərli izləyicilər, video uzun olmasın deyə çəkmədim. Üçüncü bankanı acı biber və şirin biberlə doldurdum. Bugünkü videomuzun da sonuna gəldik. Dəyərli izləyicilər, çox asan, amma çox dadlı. Sizə də məsləhət görürəm, bu üsulla hazırlayın. Bəyəndinizsə bəyən düyməsini basmağı, kanalıma dəstək olmaq üçün kanalıma abunə olmağı, yaxınlarınızla paylaşmağı unutmayın. Sağ olun, salamat qalın, gələn videolarda görüşənə dək.